Salam, həftənin ilk iş günündə hər birinizi xoş gördük. Kanal üçün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə günün əsas xəbər başlıqlarına nəzər salaq. Hacıyevin Londondakı mülkü müsadirə olundu. Vahid Əhmədov Rüfət Aslanlı haqda sərt danışdı. Ermənistanın seçki qanunu necə dəyişir? Bugün Strasburqda AŞPA-nın payız sessiyası başlayır. 8-12 oktyabr tarixlərində baş tutacaq sessiyada Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin sədri Avropa Şurasında Parlament Assambleyasındakı daimi nümayəndə heyətinin rəhbəri Səməd Seyidov və bir qrup deputat iştirak edir. Nümayəndə heyətinə Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Rafael Hüseynov, deputatlardan Sevinç Fətəliyeva, Sahibə Qafarova, Qəndrə Paşayeva, Ülviya Ağayeva, Asim Mollazadə, Çingiz Qənizadə, Elşad Həsənov, Sabir Hacıyev, Fazil Mustafa və Naqif Həmzəyev daxildilər. Sessiya dövründə Assambleya Bürosunun və Daimi Komitənin görülən işlər barədə hesabatı dinləniləcək. 2018-ci il iyunun 24-də Türkiyədə keçirilmiş parlament və prezident seçkilərinin müşahidəsinin yekunları, Avropa Şurası Parlament Assambleyasının səs vermə və mandatla bağlı prosedurları, Avropa Şurasına və BMT-yə üzv olan dövlətlərə, həmçinin boz zonalara insan hüquqları üzrə monitorinq aparan orqanların limitsiz daxil olması, Avropada nüvə təhlükəsizliyi, Avropada İslam dini, radikallaşma və islamofobiya və digər məsələlər müzakirə olunacaq. Deputat Vahid Əhmədov Parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında Maliyyə Bazarlarına Nəzarət Palatasının keçmiş direktorlar şurasının sədri Rüfət Aslanını sərt tənqid edib. İclasda çıxış edən deputat qeyd edib ki, bu yaxınlarda prezidentin sərəncamı ilə Maliyyə Bazarlarına Nəzarət Palatasının direktorlar şurası ləğv edilib. Vaxtında biz bu palata ilə bağlı məsələləri qaldıranda bəzi deputatlar bizim əleyhimizə çıxış etdilər. Ancaq biz haqlıydıq. Bu palata 2 ildir fəaliyyət göstərir, ancaq son 6 ayda fəaliyyətində dirçəlmə baş verdi. Bu da İbrahim Alışovla bağlıdır. Elə vaxt olur ki, həftədə 2-3 dəfə İbrahim müəllimlə danışıram deyə Vahid Əhmədov bildirib. Deputat söyləyib ki, yeni rəhbərliklə müəyyən məsələləri müzakirə edə bilirlər. Rəhbərlikdə normal insan olan da danışmaq olur, yoxsa gedib o birisi çaxır buraxır, üstünə adını yazdırır. 5000 manatı da özü alır. Bu harda görülüb ki, normal adam olsaydı, normal işləyərdi. Böyük Britaniyada çekli pullar hesabına əldə edilmiş daşınmaz əmlakın müsadirə edilməsinə əsas yaradan qanunu ilk dəfə Azərbaycanlı keçmiş bankir, hazırda dəlduzluq və mənimsəmə ittihamları ilə həbsdə olan Cahangir Hacıyeva qarşı tətbiq ediblər. Bir neçə ay əvvəl keçmiş Sovet Respublikalarından olan və iqtisadi cinayətlərə görə həbs edilən keçmiş iri bankirin arvadının Londondakı mülklərinin və digər aktivlərinin çirkli pulların yuyulmasına qarşı mübarizə qanun əsasında müsadirə ediləcəyi haqda Britaniya mətbuatı yazmışdı. Çirkli pulların yuyulmasına qarşı mübarizə qanunu çərçivəsində əmlakı məhkəmə tərəfindən müsadirə edilən bankir arvadı məhz Zamirə Hacıyevadır. Məhkəmə onun Londonda dəyəri 28,5 milyon dollar olan elit malikanəsi müsadirə etmək barədə qərar çıxarıb. Çünki məhkəmə prosesində Zamirənin vəkilləri həmin daşınmaz əmlakın qanuni şəkildə əldə edilmiş gəlirlər hesabına alındığını sübut edə bilməyiblər. Bu, Böyük Britaniyada çirkli pulların yuyulmasına qarşı mübarizə qanunu çərçivəsində xarici vətəndaşlar tərəfindən korrupsiya yolu ilə əldə edilmiş əmlakın müsadirəsinə dair ilk qərardır. Qızını Erməniyə ərə verən diaspor sədri dava salıb, belə ki, Rusiya Azərbaycanlılarının Federal Milli Mədəni Muxtariyyətinin Moskva Regional Bölməsinin adı daha çox qalmaqallarda hallanan sədri Ağadadaş Kərimov Nar Bayramında təxribat əlatıb. Tədbirdə Ermənistanla bağlı bəzi eksponatların nümayiş olunması azərbaycanlılar tərəfindən qəzəblə qarşılanıb. Bununla yanaşı, Azərbaycan dəyəri altında keçirilən tədbirdə Azərbaycan bayrağı və Azərbaycana aid heç bir eksponatın nümayiş olunmaması həm yerlilərimizin təəccübünə səbəb olub. Kərimovun bu tədbiri erməni diaspor təşkilatları ilə birlikdə həyata keçirilməsi məlum olduqdan sonra həm yerlilərimiz sivil şəkildə öz etirazlarını bildiriblər. Yeni imic formalaşdırmaq naminə Rusiyadakı azərbaycanlılar arasında nüfuz qazanmağa çalışan Kərimovun erməni və
separatçı təşkilatlarla birlikdə Nar Bayramı adlı tədbir keçirməsi ifşa olunub. Bu addımına görə həm yerlərimizin tədbir zamanı tənqidinə tuş gələn diaspor sədri bütün planların ifşa olunduğunu gördükdə provokasiya yaylatıb. Belə ki, o erməni əqidədaşları ilə birlikdə birləşərək tədbirdə iştirak edən azərbaycanlıları uzaqlaşdırmağa çalışıb. Eyni zamanda separatçı təşkilat nümayəndələrini köməyə çağıraraq erməni diaspor nümayəndələri ilə birlikdə azərbaycanlıları tənqid edərək öz çirkin tədbirinin əsl mahiyyətini üzə çıxarıb. Qeyd edək ki, eyni zamanda Qarabağ haqqında səsləndirdiyi fikir isə ictimaiyyətdə bir mənalı qarşılanmamışdı. O, Qarabağlı olmadığını və buna görə də Dağlıq Qarabağda döyüşməyi düzgün hesab etmədiyini vurğulamışdı. Özün sən Azərbaycanlılardan uzaq, sənin tutduğun əməllərlə. Mən qələt eləmişəm. Eləmişsiniz, özünüz bilərsiniz, amma burada cəmaat qələt eləyib gözləmir. Ermənistanın seçki məcəlləsində dəyişikliklər layihəsi açıqlanıb. Əsas yenilik parlament seçkilərində ərazilərdən namizəd göstərmək qaydasının ləğvi təklifidir. Dəyişiklik layihəsinə əsasən, proporsional üsulla keçirilən parlament seçkisində partiya və ya blok ölkə üzrə vahid namizəd siyahısını təqdim etməlidir. Siyahıya ən azı 60, ən çoxu 300 namizəd daxil edilə bilər. Ermənistan konstitusiyasına görə parlamentin deputatlarının sayı 101 nəfərdən az olmamalıdır. Məcəlləyə başqa bir yenilik təklifinə əsasən parlament seçkisinə qatılan partiya və ya blokun namizədlərinin siyahısında hər 3 nəfərdən biri qadın olmalıdır. Siyahıda ümumi namizədlərin 30%-dən çox olmayaraq partiyasız şəxslər də yer ala bilər. Başqa bir təklifə görə hərbi qulluqçu səs verərkən rütbəsi yüksək şəxsin məntəqədə olması yasaqdır. Layihəyə əsasən İctimai televiziyada namizədlərin debatının təşkili mütləq şərtdir. Ən azı bir debat namizədlər siyasında birinci yerdə olan şəxslər arasında keçirilməlidir. Seçki məcəlləsinə dəyişikliklər layihəsi təşviqat prosesi zamanı xeyriyyəçiliyi aksiyalarına sərt qadağalar da nəzərdə tutur. Bugün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.